Azərbaycan ərazisində ən qədim zamanlarda musiqi alətləri mövcud olub. Musiqi alətləri xalqın tarixi, mədəniyyət və mənəviyyat abidəsidir. Azərbaycanın xalq musiqi alətləri çox qədim və zəngin bir tarixə malikdir. Xalqımıza məxsus hər bir alət özündə tarixin silinməz izini daşıyır. Azərbaycan xalq çalğı alətlərinin ən qədimi qobustanda qaval çalan daş hesab olunur. Bu qayanı əl və ya xod hər hansı bir cisimlə döyəcilikdə qavalın tembrinə uyğun gözəl səslər alınır. Zərb çalğı alətləri arasında ən geniş yayılanı nağaradır. Xalqımızın adət-ənənələrinin, toy bayram şənliklərinin aparıcı çalğı alətlərindən sayılan nağaranın bir çox növləri vardır və ölçülərinə görə bir-birindən fərqləndirilərək böyük nağara, cürə nağara, çilink nağara, qoltuq nağara, əl nağara adlandırılır. Çox güclü səs dinamikasına malik olan nağarada Müxtəlif tembir çalarlarını almaq mümkündür. Qoşanağara biri-birinə bərkidilmiş iki müxtəlif ölçülü, qədəhvari nağaradan ibarətdir. Nağaranın üzü ənənəvi olaraq dartılmış heyvan dərisindən, gövdəsi isə gildən hazırlanır. Müasir dövrdə gövdənin hazırlanmasında metal və ağacdan da istifadə edilir. Qoşanağara döşəmənin üzərinə qoyularaq Ağacdan hazırlanmış, çubuqlar vasitəsi ilə ifa olunur. Alətdən hal-hazırda geniş istifadə olunur. Nağara adına Kitab İdədə Qorqudda rast gəlirik. Gümbur-gümbur nağaralar döyüldü, buraması altın borular çalındı. Təkcə bu fakt nağaranın tarixini müəyyənləşdirməkdə əhəmiyyətlidir. 12-ci əsrin dahi Azərbaycan şairi Nizami Gəncəvinin əsərlərində də tez-tez nağara sözü işlədilir. Çataraq inləyir neyin nəfəsi, nağara əl çalır, yüksəlir səsi. Tədqiqatlardan məlum olur ki, Azərbaycanda nağaranın tarixini daha qədimlərdə, ilk sinifli cəmiyyət dövründə axtarmaq lazımdır. Nağara ilk dəfə saxsı qabların ağzına dəri çəkilməklə düzəldilmişdir. Təxminən 3000 il bundan əvvəl isə saxsıcılıq sənəti geniş yayılmışdır. Deməli, o dövrdən də nağaranın inkişaf edə bilməsinə şübhə yeri qalmır. Sonralar müxtəlif ölçülü nağaralar əsasən ağacdan hazırlanmışdır. Onun hər iki tərəfinə dəri çəkilir, nağaraçının gövdəsinə çap çarpaz dolanan ip metal halqalardan keçir. Adətən gür səs almaq üçün həmin iplər bir qədər möhkəm dartılır. Nağaranı çalmaq üçün ona bərkidilən qayış və ya ip qola keçirilir. Nağara əksər hallarda iki xüsusi çubuq vasitəsilə çalınır. Onun əllə çalınması isə xarakterik hallardandır. Sağ əldəki əyri başlı çubuq daha samballı olur. Qayış vasitəsi ilə biləyə, sol əldəki düz çubuğun qayışı isə parmağa keçirilir. Nizami Gəncəvi nağaranı belə təsvir edir. Coşdu qurd gönündən olan nağara dünyanın beynini gətirdi Zara. Tarix baxımından nəfəs alətlərindən xeyli əvvəl yaransa da, ardıcıl səs yüksəklikliyi olmadığından zərb alətində konkret melodiyaların ifası mümkün deyil. Zərb alətlərində yalnız ritimlər və vəzinlər ifa ediler.